Mehmanla bağlı mən bir açıqlamamı verim. İkili pəncərədə arada da ateş təqdim edəcək mehmanı. Və bir məsələni deyək ki, oğlu ilə danışdım telefonda. Oğlu hərbi xidmətdə olduğu üçün şəxsən danışdım və oğlu atasına qarşı sərt ifadələr, reaksiyalar verdi. Dedi, mənə nə atalıq eləmsən? Getdim, qaldım Ukraynada, nə atalıq elədin? Əksinə, məni işlə təmin edin, uşaq oğlu işlədim, pulumu da aldın əlindən. Belə bir iddialar səsləndirdi, amma atası da bu iddiaları, yəni mehman rədd elədi. Aqil mənim sözünü yekunlaşdırsın, sonra... Demək, burada mən nə ilə razılaşa bilmirəm? Yəni, o həyat yoldaşı ilə. Mən başa düşürəm, o zaman gəncliyinə düşüb, həyat yoldaşına ehtiyacı olub. Amma o halda razı deyirəm ki, vaxtında səslərini çıxarmırlar bəzi qadınlar, təəssüflər olsun ki. Gözləyirlər, elə bir qisas hissini yaşayırlar. Uşaqlar böyüyür. Mən onu qəbul eləmirəm. Vaxtında o kişi hər halda, o gəlmişdi keçən dəfə bura. Mən onun səhərlərində də baxdım. Düzdür, onun borcudur. Hər bir kişinin borcudur ki, ölənə qədər ailəsinə baxsın, nə lazımdır eləsin. Onun borcudur. Amma, hər halda nəyə gücü çatıbsa, eləyib, bir ata kimi kömək eləyib, dəstək olub. İndi bu yaşda, ilməyən bir yaşı da var, təbii ki, cavan deyil o. Onu biraz bir mənalı olaraq bütün elədiklərin üstündə bir qət çəkməyi mən qəbul eləmirəm. Mən o halda qəbul eləyərdim ki, mən elə qadınlar tanıyıram. Gəncliyində nə kişidən aliment istəyir, heç nə istəmir. Bir mənalı qutarım, mən o qadınlara pis baxmıram. Amma kişinin bundan istifadə edir, təbii ki, indi bəlkə də gelib yüngülvarı işləyib, nəsə işləyib, öz işi deyir, onu da danmıram. Amma hər halda, bu kişinin əməyi, zəhməti danılmazdır. Onun o əziyyətinin üstündə bir mənalı olaraq qət çəkməyi qəbul eləmirəm. Ümumiyyətlə, o atadır. Səhvləri də olsa belə, o övladları ona qarşı doldurmaq, elə hərəkət eləmək olmaz. Çox maraqlı. Bilməm, Aqil müəllim hansı əməkdən danışdı. Biz bu soru deyəndə, ata deyəndə Aqil müəllim bilmərəm nəyi nəzərdə tutdu. Sonra deyir ki, hər bir halda eləyib, nə eləyib ki, atanın özünün pensiyası olub, pensiya kartı olub həyat yoldaşında. Həyat yoldaşı burdan ora pul göndərib. Biz görmüşük ki, cəmaat gedir, Ukraynadan deyir, Volga gətirir, bu oradan Olga gətirir, ona bənzədir. Onun özünün də pul göndərdiyi məqamlar var. Əşi, nə olsun, nə pul göndərib? Deyə, orada hansısa çətinlik olub, nə olub? Deyib, burada sual verir arvadına ki, mən xəstə yatanda sən mənə nə göndərdin, nə bilim, toyuq belə oldu, quş belə getdi. Hər bir halda, orasını yaxşı dediniz ki, atanın borcudur baxmaq, müəyyən yaşa kimi, övladların boya başa, ərsiyə yetirənə kimi ki, sonra da övladlar eyni qayğını diqqəti göstərsin atıya. Bu adam onu eləməyib, yaşayıb elə öz keyfində, orada birindən evlənib, birindən uşaq olub və s. veləxir. Sonra da ona belə dırnaq arası baxır, neynəmişəm, dünyaya insan gətirmişəm. Dünyaya insan gətirmişəm, biraz çox vecsiz adamdır, çox məsuliyyətsiz adamdır. Gəlin bu fikirlə, Aqil müəllim, razılaşın. Mən sizi başa düşürəm, amma indi gəlin belə deyək də, sizin dediyinizdən belə çıxır ki, elə bütün kişilər geçsin Ukrayna, Rusiya, burada 2 dənə, 3 dənə, 4 dənə uşaqla arvada atsın, arvad burada min bir zülüm çəksin, qocalanda da qayıtsın, gəlsin ki, mənə bax. Mən onu dəstəkləmədim ki, o geçsin və bütün kişilər geçsin. Biz o düşdüyü vəziyyət bir ara ümumiyyətlə, biz müstəqilliyə təzə qədəm qoyandı, Rəhman müəllim, İbrahim müəllim daha o dövrü xatırlayan. Bir çətinli dövrü vardır, o keçid dövrü deyirlər, ölkədə ümumi çətinliyidir, müharibə şəraitidir. Bir neçə insanlar gedirdilər Rusiyaya, müxtəlif ölkələrə qazanc dalıyacaq. O da o şəraitdə olur, çox güman ki. Sadəcə olaraq, yenə də deyirəm, bir atalıq eləmişsə razıyam. O da indi evladlara ona o qayğını verməsin. Amma ən azından, ona normal bir şəraitdə yaşamağa haqqıdır. Çünki evi o tikir. Şərait qursunlar ata üçün. Bəli. Yox, otaqlardan versinlər ataya. Otağın veriblər də, qırağda bir dənə otaq veriblər də geçsin. O şəraitə Amir bəy gedib baxıb, həyətdə bir dənə çox şəraitsiz bir yeri veriblər ona. Özləri də bilirlər ki, orada o şəraitdə heç özləri yaşanmırlar. Amma ona desə, ged orada yaşa. Gördünüz, o qadın dedi ki, istəyir gedib yaşa, istəyir yaşamasın. Bilirsiniz, bu atadan fərqli olaraq digər ata nümunələri də var ki, həqiqətən gedirlər. Ölkədən xaricdə, fərqi yoxdur Ukrayna ya Rusiya, orada yaşayırlar, orada dişlə, dırnaqla, əziyyət çəkirlər, qazanırlar, göndərirlər bura.
övladlarının da üstündə bir hökmləri olur. Yeri gəlsə arvadlarının da üstündə hökmləri olur. Çünki onlar ailə düşünərək orada yaşayırlar. Amma bu ata ailə düşünməyib. Başa düşdüm, indi onu çölə atmaq olmaz. Bəli. Onu nə bilim. Mən ona görə. Yox, bəs 30 ildən sonra geri dönəndə nə olur? Yəni mənim dediyim ikinci nümunədir. O atalar elə necə ki burada qalsaydı necə olardı? Oradan da. Yəni bu xanım cavanlığında lazım idi. O bəy ona ki dayaq olsun, sirdaş olsun. İndi demoqrafik bir dövr olub. Aqil mənim demiş keçid dövrü olub müəyyən səbəblər. Şəxsən mənim atamdan da deyim sizə bir stat gətirim. Salamlayıram. Mən xatırlayıram ki mənim atama təşəkkür edirəm. Mənim atama o vaxtı yaxşı belə deyə də Azərbaycandan dostları var idi ki təklif elədi ki gəl biz filan şəhərdə bazar işlədirik. Bir dükkan işlədmir ya. Gəl sən də bizimlə işlə, bir böyük kimi sən də bizim yanımızda ol. Dedi zavrum böyüyən yaşıdır, keçid dövrüdür. Mən onu qoyub gedə bilmərəm. Görsən. Burada belə deyək də min bir əziyyətə qatlandı. Ora getsəydi daha çox pul qazanar. Min bir əziyyətə qatlandı ki keçid dövrüdür, gedə bilmərəm. Deməli bu adam uzağı görən idi də. Deməli mehman uzağı görə bilməyib, bugünün görə bilməyib. Ona görə də qoy önündə cəfasını çəksin. İndi bir məsələ söz verirəm, bir məsələ mütləq qeyd edək ki, həqiqətən də mən oğlunu dedim, qızlarını dedim və belə bir nüans var ki, o hətta belə bir iddia səsləndirdi ki, bəlkə də evlənib bura gətirəcəm. Çünki xanımın orada bəzi məqamlar var, çıxartdım aiddir də yəni. Amma bu hissəni deyə bilərəm ki, o orada dedi ki, onun istəyi odur ki, o Olyanı, Nataşanı, hansınsa biri iki dəfə evlənib orada. Birini bura gətirsin. Yəni, belə bir istəyinin olduğunu deyirəm. Yəni, çox mühüm, nə bilim, valla. Hər halda, indi Mehman bəy gələcək. Bir saniyə, Mehman bəy gələcək, Mehman bəy bura. Amma onun da orada payı var. Yəni, biz burada dəfələrlə bunu da mütləq edək. Ailələr olub, 30-35 ildən sonra gəlib uşaqla bağlı adımla atanda deyiblər ki, sən niyə bu adım atırsan? Deyib, orada qrafikdə hələ ki, rəsmi olaraq qalır. Atadır.